İnsan hüquqları üzrə maarifləndirmə İctimai Birliyi ATƏT-in Bakı ofisinin maliyyə dəstəyi ilə Şəkidə dəyirmi masa keçirib. Dəyirmi masada fermer təsərrüfatının inkişafı məqsədi ilə təşkil olunub. Şəkidə İnsan Hüquqları üzrə Maarifləndirmə İctimai Birliyi ATƏT-in Bakı ofisinin maliyyə dəstəyi ilə kiçik və orta sahibkarlar üçün hüquqi məsləhət mərkəzləri adlı layihə həyata keçirir. Bu məqsədlə fermer təsərrüfatının inkişafı, mövcud problemlər və perspektivlər mövzusunda dəyirmi masa keçirilib. Dəyirmi masada eləcə də Kənd Təsərrüfatı Nazirliyinin rəsmi nümayəndəsi, fermer və sahibkarlar da iştirak ediblər. Mövcud vəziyyətlə bağlı bir çox sahibkarlarımızı, fermerlərimizi daha çox dinlədik və onunla bağlı hansı perspektivlər olar, hansı problemlər onları narahat edir, bununla bölüşdük. Bu layihə çərçivəsində biz kiçik və orta sahibkarlara biznesin təşkili, mövcud hansı bir problemlərin araşdırılması, biznesin qurulması, qeydiyyat məsələlər, yoxlama zamanı vergi münasibətləri və yaxud digər münasibətlərlə bağlı tənzimləmərin aparılmasında köməklik göstəririk. Sahibkarları istənilən mövzularda hər hansı bir narahat edici problemlərlə bağlı bizim hüquqşünaslarımız, professional hüquqşünaslarımız var ki, onlar onlara köməklik göstərə bilərlər. Tədbirdə Azərbaycanın şimal-qərb bölgəsində aqrar sahədə mövcud vəziyyət, ölkədə aqrar sahədə qanunvericilik bazasının formalaşdırılması, mövcud problemlər və bu istiqamətdə irəli sürülən təkliflər müzakirə olunub. Sahibkarları daha çox maraqlandıran məsələlərə aydınlıq gətirilib. Qeyd edək ki, İnsan Hüquqları üzrə Maarifləndirmə İctimai Birliyi Bakı və Mingəçevir şəhərlərində fəaliyyət göstərir. Bu mərkəzdə kiçik və orta müəssisə sahiblərinə, fərdi sahibkarlara pulsuz hüquqi məsləhətlər verilir. Tədbirdən sonra İnsan Hüquqları üzrə Maarifləndirmə İctimai Birliyinin sədri və digər tədbir iştirakçıları fermer təsərrüfatlarını gəziblər. Baxış zamanı təsərrüfatlarda yaradılan şərait barədə tədbir iştirakçılarına məlumat verilib. Eləcə də sahibkarlar üzləşdikləri problemlərdən danışıblar. 1991-ci ildən də biz bu təsərrüfatda işləyirik. Artıq çox uzun illərdir və layihə gücünü artırmaqdan ötürü biz bir neçə tədbirlər görmüşük və bunun sayəsində də artıq təsərrüfatın gücü 25 ton yox, 100 tondan yuxarıdır. Əsas texnoloji amillər ana balıq qrupunun saxlanması, ana balıqdan yumurtanın alınması, inkubasiya prosesinin normal başa çatdırılması və körpə balıqlara baxılması prosesləridir. Mən 40 ildir ki, bu gülçülük təsərrüfatınla məşğulam, sorpa-sorq güllər yetişdirirəm. Hər yerə verirəm, aparırlar, hər yerə gəlib, alıb aparırlar, bayramlara aparırlar, şənliklərə aparırlar, ancaq yerim yoxdur ki, onu çoxaltmaqdan ötürü. Qeyd edək ki, Şəkidə həmin mövzuda seminarların növbəti gündə davam edəcəyi bildirilib. Aygün Ağakişiyeva, Kəmal İlyas qızı, Sərxan Vahabov, Kanal S Xəbər.